Nömrə 9 Vüqar Yıldırımov regional komandasının üzvü. Salamlayıram sizi. 21 il keçib, bu aydın məsələdir. Amma 21 il öncə nə baş vermişdi və sizcə 21 il sonra nə baş verəcək? 21 il əvvəla salamlayıram. Öncə tədbir iştirakçılarını və tədbiri təşkil edənlərə öz minnətdarlığımı bildirirəm, bizi yad elətdilər. Bildiyiniz kimi də ki, yəni ki, bu narkomaniyaya qarşı mübarizə bir tədbiridir. Bunu da dəstəkləyirəm. 21 il bundan öncə həmin bax bu təşkilatçı Samir qardaşımız, yəni Dori ləqəbli təşkil etmişdi bu çempionatı. Biz onda cavanıdıq. İndi 21 il bundan qabaq. İndi həmin çempionatı təşkil edib, çox sağ olsun, yığıb, nə qədər bacardığı qədər yığıb uşaqları oynayırıq. Yəni xoş bir təəssüratdır. Yəni sevindirici bir haldır. Sizə də təşəkkür edirəm ki, vaxtınızı ayırmısınız, gəlmisiniz bizə bu cürlə dəstəkləyirsiniz. Təbii xoşdur, sevinəsiniz. Təşəkkür edirəm sizə və çox bir gözəl, xoş duyğulardır, hisslərdir. Yəni çox da açıqlaya bilmirəm. Sevindirici bir haldır, dəstəkləyirəm. Yəni belə tədbirlər tez-tez olsun. Əsas məsələ qalib kim olacaq bu gün sizcə? İnşallah qalib. İdealı bir cavab istəyirik. İnşallah hər kəs qalib olmaq istəyir. Amma deyə bilmirsiniz deyə. Bəli, hər kəs qalib olmaq istəyir. İndi inşallah oyun göstərər, oynayarıq göstərər. Həyecan var. Hiç olmaz çox Bəli, çox həyecan var. 21 ildən sonra stadiona çıxıb oynamaq yaşıl meydana biraz çətindir proqnoz vermək. Kim bacaracaq, kim qalibdir, kim yəni layiqli qoy o da utsun. Məncə burada dostluq, mehribançılıq, qardaşlıq olacaq. Tamamilə doğrudur. Əsas məsələ budur. Ən əsası da narkotika yox deyək. Uğurlarınız bol olsun. Bəli, çox sağ olun, təşəkkür edirəm. Xeyli təşəkkür edirəm. Sağ olun.